Salam, hər vaxtınız xeyir, gözəl sentri izləyicilər. Mən Maksud Mahmudov, həmşəkkimizin qarşınızdayım. Bu gün ayın 23-ci, mən Aztv-dən, Aztv hamı bilir ki, üzqara bir kanaldır da, Aztv-dən bayram şənliyinə görə baxırdım, roza zərgəri verişə aparırdı. Adam utanır, valla utanıb ölür o verişlərə baxanda. Roza zərgəri, mən səni təqdir eləməyəcəm, sövməyəcəm. Nən, niyə? Hamısı haqqı salam var. Amma efirə çıxıb elə paltarla giyinirsən. Ayıbdır, bir güzgün qabağında baxdı. Cavan qızlar, evdə uşaqlar, gəlinlər baxırlar axı. Bilinmir, sən də Azərbaycanın, lap özü oxşadmısan Jennifer Lopez'ına. Ayıbdır da. Sizə baxıb o evdə oturan cavan uşaqlar, qızlar, gəlinlər, nə tərbiyə götürsün? Sizin yeviz yoxdur. Bu, Aztv dövlət kanalıdır da, səhv eləmirəmsə. Aztv, telekanalizasiyası. Onun rəhbəri bir sizi efirə çıxardanda, bu, bəzən bu işə şey götürürlər, deyirlər, yazır ki, işə 18 yaşından 20 yaşından yuxarı olmasın. Deyəsən, Aztv-də veriş aparanda deyir, dalları belə razrezi göbeğinə kimi olanlar gəlib veriş aparmalı. Bir özünüzə baxırdı, sözlə, müsəlmanın Novruz bahar bayramı. Ona vitfasan da ayrı olsun. Mən səni indidən yox, tümendən gələndən, mən deyim də, 2003-cü ildən tanıyırdım. Abırı həyalı o vaxtları bir qız idin. Qoşuldun bu show biznesə, qoydun özü lap düzlərə. Olmaz axı belə. Bir dünən deyirəm, ayın 23-ü efirə gedən verişə bax, Roza. Qiyinvə bax ki, nə? Sən mahnı oxuyurdun ya dalvı göstərirdin, yoxsa özü müştəri yığırdın. Deyəcəksən ki, Maksud Mahmud, bir o qalmışdın mənə ilişim. Mən sənə ilişmirəm, telefonunu bilmirəm. Yoxsa promoyu bunu yığıb bu nömrü, bu sözləri sənə deyərdim. Ayıbdır. Bu Jennifer Lopez'ın daş başına düşsün. Dalını o yenə 1 milyona sığorta elətdirmişdi. Sən dalıvı sığorta elətdirmək lazım deyil. Sənin dalıva 1000 manat da verməzlər. Bəlkə də verərlər, köhnə kişilər var, köhnə həcilər. Onlar verərlər, yox. Ayıbdır, vallah ayıbdır. Adam utanıb ölürdü. Mən o verişə baxanda lap utanıb ölürdüm ki, Nujeli Azərbaycanda Aztv bu elə şeydir ki, yenə orada bir senzur azad olmalıdır. Onun rəhbəri, ay Oğraş, ay Beqeyrət, adı familiyə o bilmirəm. Sənin evində arvadın, anon, bacın var. Yəqin ki, oturur, baxır da, illaxında bu İran zonası, illaxında bu Türkiyə ən çox Aztv-yə baxırlar konsertlərə, İranlılar, Cənubi Azərbaycanlılar bayram konsertinə baxırlar. Onlar baxıb bu roza zərgəri, sən dalva baxsınlar, səsin də yoxdur, ya səsvə baxsınlar. Səhv danışıram, bəlkə yenə düz danışmıram. Bəlkə yenə deyərsiniz ki, Maksud Mahmudov, tema yoxdur danışmağa. Bundan daha nə tema danışar? Bayram günü biri çıxır Dubayda, General Polkovnikovi striptiz göstərir, Nəcməddin Sadıqov. Bu yandan bayram, Novruz bayramı konserti, bayram konserti, Roza Zərgəri, dalını bilmirəm paduşka qoyub, gel vurdurub, razrezi də düz göbeğinə kimi. Hansınızdan danışa, hansınızdan eləyək. Çıxıb elə abırsız-abırsız giyinməkdənsə, Roza, çıxıb müraciət eləyəkdən də. Bəli, nə məhzəbə qulluq eləyirsən, bilmirəm, bir ara şahəyə gəzdi ki, ya, Nərgiz Əliyeva ilə, Lizbiyansan, nəsən, yenə özün bilərsən, öz işindir. Oğluvu da adını John qoymuşsan, ya mənim də bir tər adı qoymuşsan, Amerikan adı, bələdiyyə seçkilərinə namizəd elədin. Əlbəttə ki, elə danılam, mən də bələdiyyə seçkilərində yox, deputat seçkilərində gəyib namizədliyimi verərəm. Ayıbdır Roza, mən səni əxlaqsız qadın tanımırdım.
Mən Azərbaycanda orada doğrudan da mən sən əxlaqsız qadın tanımamışam da. Sən deyirəm Tüməndən gəlmişdin o vaxtları, ailəndən ayrılmışdın. Zəhmətlə doğrudan pul qazanırdın. Pis yola mən səni görməmişəm. Amma mən sən bu geyimdə çıxıb ora görəndən sonra ya sən özünü klient axtarırsan. Bu bəziləri ərindən boşananlar ya gedər Dubaya, Türkiyə alverə gedirlər ya da müğənnə olurlar, show biznesə qaçışırlar bu ərindən boşananlar. Burada yaşın 25-35 deyil ki, deyim özü poyduma çağırmışsam, o yaşın 40-ı vurur böyle olsa. Bəlkə də bir 45 yaşım var, ayıbdır geyin və keçin və fikir verginə. Daha nə deyəsən? Vallah, Afak Aslanlı döşlərini çıxardıb pördüm eləyir. Çünki səsimiz yox, bir şey yox. Qabaq görmüşdük səhnələrə səslərlə çıxıb. İskuz mədəniyyətlə, mədəniyyətlərini göstərirlər. Səsi ilə xalqı heyran eləyirdi. Siz də Afak Aslanlı döşlərini sən də dalıvı pördüm eləyirsən. İlk soyunanımız da röyü olub. Xalq artistidir. Lütsə oynan səhnədə. Sizlərdən nə gözləmək olar? Sizlərə nə demək olar? Bir daha buradan üzümü tuturam mən Astevinin Oğraş Beqeyrət rəhbərinə. Bu yaxınlarda daş bir qız vardı, yazıq qız işdən çıxarmışlar. Astevinin qabağında üstünə benzin töküb yandırmaq istəyirdi. Bax, səni kimi Oğraşda elə halal tərbiyəli qızları işdə qoymurlar. Onlar da çıxıb nümayiş eləyib, özlərini benzin töküb yandırırdılar. Səni kimi Oğraşlara, Roza kimi Bakinski, Jennifer Lopez'lar lazımdır. Bəlkə yalan deyirəm. Yəqin o verişə evdə arvadım baxır, qızım baxır, anım baxır da. Azərbaycan xalqının gələcəyini o balaları sizi kimi, Murad Dadaşov kimi, Soska Dadaşov kimi, səni kimləri, və o biri telekanal rəhbərləri kimi bütün Azərbaycan mədəniyyət ocağını eləmişsiniz Piriton. Oxumağa səsinə qiymət vermişsiniz. Kimin yaxşı götü başı var, biraz reklam edirsiniz ki, klientə çıxardasınız. Murad Dadaşov, Papa Roza, fakt. Süleyman Süleymanı da nə faktları açdı qoydu? Faktlarla, sübutlarla qoydu ortaya. Çünki axı indiki bu mədəniyyət xadimlərinin yaxşılarından uzaq səsi yox, oxumağı yox. Nə ilə lazımdır? Mini giyinib döşlərini qabaq eləməyə, roza zərgəri kimi dalını dalan eləməyə. Ancaq elə həclərin sayəsində xalq artisti, əməkdar artisti olmağa. Bundan başqa nə edəcəksiniz? Nəyi bacarırsınız? Mən vallah o gülkü mahnıydı. Azərbaycan, belə bir mahnı var, qəşəng Azərbaycan mahnısıdır. Roza Zərgəri, sən onu elə oxudun ki, mən daha iyrəndim o mahnını. Səhv eləmirəmsə, o mahnını Ağaddaş Ağay nöqtəsini qoymuşdu, bir də bir xanım müğənni doğrudan da peçatını qoymuşdu. Mən deyərdim ki, sənə ancaq səs və yox, dalva görə baxırlar o verişə, bir də raz rezvə görə. Özün də danışanda, bəli, 5 dənə mi ya 4 dənə mi uşaq götürmüsən, sağ ol, böyüdürsən. O böyük onun özü bir cəsarətdir qadın üçün ki, 5 uşaq götürəsən onu, ya 4 mi ya 5-ə böyüdəsən, ya o hara, bu qeyimlə o götürü reklam eləmək hara. Əgər üz istəməyiz ləyəsən, bütün analardan, bacılardan, bu verişi izləyənlərdən üz istəyəm. Əgər götürün hesabına gedib, Dettomdan uşaq götürüb böyüdürsənsə, vallah nə bilim. Axı, onları böyütdün, o suabdır. Dettomdan uşaqları götürdün, böyütdün. Axı, bu yandan qiyiminlə, keçiminlə, ədəbərkanla, efir vasitəsilə nə qədər evdəki cavan-cavan qızların, uşaqların tərbiyəsini pozursan. Bu sığmır, ikisi bir yerdə, Roza. Yenə deyirəm, sənə ayıb olsun. Doğrudan da, mən deyərdim ki, bu səhnədə mən 2003-2004 o vaxtdan səni tanıyıram. Mən sənin haqqında bir söz deyə bilmərəm. Dost olmuşuq, özü də bir il yox, iki il yarım dost olmuşuq. Özü bir ara Tünzaliyə oxşadırdım, başıva da yaylıq bağlayırdım.
səhv eləmirəmsə o vaxt şeydə Crazy Beach-də diskotek var, cavanlıq vaxtı idi. Gedib hərdən orada oturub çay içirdik səylə. Bax, mən o vaxtki Roze ilə, indiki Roze-ya baxıram. Görmüşdüm adam cavanlıqda ayağa sürüşkən olar. Bu da mod düşüb də indikilər yaşı 40-ı keçəndən sonra ayağa sürüşkən olur. Bax, mənim sözüm bu əzləyicilər. Vallah məni qınamıyor. Siz bir ayın 20, dünənlərdə ayın 23-cü mart 2001-ci il ASTV-dən yeni il şənliyinə baxın. Sonra dersin Maksud Mahmudov düz deyir ya yalan deyir. Bir şey bizdə show biznes yoxdur ki, bizdə soska biznesdir, bizdə petux biznesdir, bizdə faşə biznesdir. Bir ikisi yaxşılarından uzaq. Bizdə show biznes olmayıb ki. Mən bu yaxınlarda doğrudan da Allah heç bir daha bu soska bu müğənnilər var ya qadınlar onlardan uzaq. Mən Zöhrə Abdullayeva baxdım. Məmməd Bağırla oxuyan vaxtlarına ey mən köhnədən. Mən onun oğlumu, oğlu da Səfriyə oğluya qardaşı rəhmətə gelmişdi. Mən onun saçlarına baxdım. Allah gör, Allah heç kimin başına onu götürməsin. Həmin o Zöhrə Abdullayev ki, onda olan səs Məmməd Bağırla oxuyub. Allah Məmməd Bağıra qəni-qəni rəhmət eləsin. Nardaranlı balası. Onunla oxuyub. Doğrudan da bunlar kalifeylər. Oğlu rəhmətə gedəndən sonra o nə hala düşdü? O özünü göstərdi ki, sənətini, bütün neçə illər incə sənətini oğluna qurban verdi. Mən eləcə də. Mən eşidəndə ki, bu günləri Nasperi Dostalyevanın 41 yaşında oğlu rəhmətə gedib. Allah qəni-qəni rəhmət eləsin. Nasperi gül oxuyandılar. Vidi də var, vicdi də var. Allah oğluna rəhmət eləsin. İstəməzdim ki, Zöhrə Abdullayev kimi o da həl olsun. Axır qəmi olsun. Bax, Roza Zərgəli, sən hələ sənətkarlardan, səndən uzaq, qəni-qəni uzaq, arzu eləmirəm. Bax, hələ Zöhrəsindən, Nasperisindən hələ tərbiyə götürgünən. Götürü podium eləməklə tərbiyə götürmə. Bu günlər artıq əsir söz çox ağzımdan çıxdı əzləyicilər. Hamınızdan üzr istəyirəm. Bu ekran arxasında məni dinləyən yaşlı analardan, bazılardan, cavan qızlardan, hamınızdan üzr istəyirəm. Bu şərəfsizlərə heç olmasa bunu demək lazımdır ki, biraz özlərini yığışdırsınlar da. Onda da bunların əxlaqı, bunların böyükləri yoxdur, bunların qardaşları, bunların əmsi olanları, bunların həyat yoldaşları yoxdur. Bunların ən müqəddəs şey puldur. Ver abasını, neynə mən nə bilim, belə bir misal var ya anasını. Bax, bunlar onlardandır. Mən hamıdan üzr istəyirəm bu sözlərimə görə. Daha bu da yoxdur daydı. Axı, biz müsəlmanıq. Sağ olun, əzləyicilər. Thank you.